Nümunə, xasiyyət rəmzi, rəmzi, örnək. Bunların hamısı fərdin qurulmasına və ya məhv edilməsinə töhfə verə bilən anlayışlardır. Bunların gənclər arasında böyük əhəmiyyəti və güclü təsiri var. Şək yoxdur ki, müdrik o kəsdir ki, özü üçün böyük əxlaq nümunəsi və doğru yalışma axtarsın. Oğurun ünsürlərini və inzatın səbəblərini axtarsın. Bunları özünə nümunə götürsün və onların izi ilə getsin. Cəzmi Sulman özünə nə qədər gözəl örnək axtarmaq istəsə belə peyğəmbərdən sallallahu alayhi və sallam sonra onun səhabələrindən Allah onların hamısının razı olsun daha xeyirli örnək tapa bilməzlər. Misal olaraq Zeyd ibn Sabit radiyallahu anhu peyğəmbər sallallahu alayhi və sallam ona yahudi dilini öyrənməyi tapşırdı və o da öyrəndi. 15 günə o dildə səlis danışmağa başladı. Abdullah ibn Abbas radiyallahu anhuma Çoxlu ilmi toplayana qədər çox çalışdı. Ondan sonra gələn hər kəs onun elmini yayırdı. Musa bin Umeyr radiyallahu anhu peyğəmbər sallallahu alayhi ve sallam onu Mədənə elçi olaraq göndərdi və o oranı Quranla fəth etdi. Muaz ibn Cəbəl radiyallahu anhu peyğəmbər sallallahu alayhi ve sallam onu Yəmənə dəvətçi olaraq göndərdi. Usama ibn Zeyd radiyallahu anhuma Peygamber sallallahu aleyhi ve sellem onu Rumlara hücum etmek için Müslüman ordusuna başçı olarak tayin etti ve onun ...hede 20 yaşı yok idi. Böylelikle onlar genç yaşlarında tehlikelere tab getirirdiler, sil sahlayırdılar. gece gündüz Allah'a ibadet edirdiler. Onlar en yakışı numune ve en güzel örnek idiler. Uca Allah buyurur. Dinde hamını ötüp geçen ilk mühacirlere ve ansarlara Həmçinin yaxşı işlər görməkdə, onların ardınca gedənlərə gəlincə Allah onlardan razıdır, onlar da Allahdan razıdırlar. Allah onlar üçün ağacların altında çaylar axan, içində əbədi qalacaqları cənnət bağları hazırlamışdır. Bu böyük bir uğurdur.